Azərbaycan Hava Yollarına məxsus Boeing 767-300 təyyarəsində hadisə baş verib. Bakı-İstanbul reysini həyata keçirən təyyarə eniş etdikdən sonra ekipaj üzvü səhvən təyyarənin arxa qapısındakı təxliyə qurğusunu açıb. Hadisə nəticəsində xəsarət alan olmayıb və sərnişinlər təhlükəsiz şəkildə təyyarədən indiriliblər. Azalın mətbuat xidmətinin rəhbəri Paşa Kəsəmənski Real TV açıqlamasında faktı təsdiqləyib. Onun sözlərinə görə hadisə ehtiyatsızlıq səbəbindən baş verib, lakin dərhal problem aradan qaldırılıb və təyyarənin dönüş eniş vaxtında heç bir gecikmə olmayıb.